başlarını, hasretini çekmişlerini, kocaman karamışlarını. Tamam yakalım, necesiniz? Sağ olun, çok sağ olun. Gördüğünüz gibi çok yorgun. Özünüzü nece hissediyorsunuz? Hem sevinçli hem de zaman darlığından birinin yemeği biterce sonuncunun yemeği bitince ikincinin yemeğinin başlaması yorucudu ama çok hoş bir yoruculuktu. Aynı zamanda da sevinç hissi, o analık duygusu hamısı birbirine karışıp havasıdır. Uşaqların sıhhati yaxşıdır, çox şükür. Yarımçıq doğmuş olmaqlarına baxmayaraq 40 gün sonra xəstəxanadan çıxmaq beşəmlər üçün böyük olur. 40 gündən sonra uşaqların adını qoyduq, qeyd eləmişdik ki, nənə babaları qərar verəcəklər adlarına. Birinci oğlumuzun adını qaynatam Altay, ikinci oğlumun adını mənim atam Emin, üçüncü oğlumun adını yoldaşım Turan, qızın adını isə iki nənələr birgə ortaq qərara gələrək Alisiya qoyublar. Dövlət tərəfindən aldığımız dəstək xəstəxana xərclərinin qarşılanması oldu icbari sığorta tərəfindən. Və bu bizim üçün böyük dəstək idi. Bilirdiyiniz kimi biz zaten ilk müraciətimizdə də sırf bu səbəbdə müraciət eləmişdik ki, bizə reanimasyon xərclərinin qarşılanması üçün dövlətdən yardım istəyirdik və bu yardım aldığımıza görə başda cənab prezidentimiz İlham Əliyev və birinci xanımımız Mehriban xanım olmaqla minnətdarlığımızı bildiririk hər kəsə. Bəli, mən əməliyyatdan çıxdıqda mən reanimasiyadaydım, belə deyim, kesəri əməliyyatı. Uşaqlar dünyaya gələnə qədər hər şey yaxşı idi. Uşaqların ağlama səsini eşitdikdən sonra sevinç gəldi və bilirsiniz, yarımçıq doğmuş olduqlarına görə onları birbaşa olaraq reanimasiya almışdılar. Sanki onların səsini sonradan eşitməmək məndə bir stres yaratdı və məni əməliyyatda məcbur olub yatızdırdılar. Gözümü reanimasiyada açdım. Mənim özümü də reanimasiyaya yerləşdirmişdilər böyüklər üçün olan şöbəyə. Həmin orada artıq özümə gəlməyə başladığımda ilk olaraq gözüm açıldı, Emin doktoru gördüm yanımda və Emin doktor bildirdi ki, cənab prezidentin salamları var və özü şəxsən bizi nəzarətdə saxlayır, diqqətindəyik. Bu mənim üçün çox sevindirici və eyni zamanda da böyük sevinç gətirən bir, böyük xoşbəxtlik gətirən bir xəbər idi. Həmin anda keçirdiyim hissləri izah eləyə bilmərəm, yəni onun izahı yoxdur. Belə deyim də, sıravi bir vətəndaş olaraq cənab prezidentdən gələn diqqəti, qayğını hiss eləmək əvəz olunmaz bir hissdir. Dörd uşağı yoldaşımla növbəli şəkildə baxırıq. Ailə qurduqdan sonra yoldaşım işdən 2 gün icazə almışdı. Uşaqlar doğulduqdan sonra daha doğrusu 2 gün icazə almışdı. Bir xəstəxanadan çıxış günüsü və bugün üçün. Sabahdan isə evdə tək olacağım. Gələk də necə çatdıracaq, necə olacaq, yəni yuxusuz qalmaq çox çətindir. Analıq hissəvəsiz bir hissdir, mən özüm tibb işçisiydim və ginekologiyada işlədiyim dövrlər olub, körpə uşaqlarla işlədiyim dövrlər olub. Mənim üçün onlar həmişə dünyanın möcüzəsi idi və mənə heç vaxt çatmayıb övladından imtina edən analar. Şərt deyil, dünyaya gətirib qatsınlar, hətta hamiləlik dövründə onlardan imtina edən analar tanıyırıq biz. Mənim üçün o çox ağır idi. Yəni, hətta ana deyildim, mənə deyirlər, ailə qurarsan, başa düşərsən və s. Mən ana olduqdan sonra təkrar əmin oldum ki, övladdan imtina eləmək olmaz və Allahın qismətidir, Allahın sevincidir, bir imtihanıdır. Mümkün olarsa, səhhətim icazə verərsə və bu gerçəkləşərsə, mən əsla imtina eləmərəm. Yoldaşım, valideynlərim, qaynanam, qaynatam, yəni daha çox onlardan zəhk gəlirdi. Bir də mən doğum etdikdən sonra,